Yolumuz Kəlbəcərədir. Əcdadlarımızın izi olan diyara bu günümüzün və gələcəyimizin qurucusunun izi ilə gedirik. Dağılmış infrastrukturu yenidən qurulan, Kəlbəcərdə gerçəkləşən ümidlərimizin ləpirləri ilə. Prezident İlham Əliyevin izi bizi Göygöl və Kəlbəcər rayonlarını birləşdirən yola çıxarır. İşğaldan azad olunmuş ərazilərimizdə yol infrastrukturunun yenidən qurulması, bərpası və təmiri prioritet məsələlərdən biridir. Bu baxımdan Kəlbəcər rayonu da digər işğaldan azad olunmuş ərazilərimizdən geri qalmır. Rayonun Qamışlı kəndində Toğanalı Kəlbəcər İstisu avtomobil yolu yenidən qurulur. Sözü gedən yol 100 kilometr, yeni yolun uzunluğu isə 82 kilometrdir. Başlanğıcını Toğanalı kəndindən götürən və Kəlbəcər rayonunun İstisu qəsəbəsinə qədər davam edən avtomobil yolunun inşası sürətlə davam edir və işlərin bir qismi artıq yekunlaşıb, yolun üzərindəki 4-cü tunel isə istifadəyə verilib. Tunelin uzunluğu 500, hərəkət hissəsinin eni isə 8 metrdir. Sentyabrın 2-sində ölkə başçısı və 1-ci xanım Kəlbəcərə səfəri zamanı sözü gedən tuneldə və bu yolun 15,2 kilometrlik hissəsində görülən işlərlə tanış olublar. Yol oxu boyu 5 ədəd tunelin də inşası nəzərdə tutulub. Demək olar ki, regionumuzun ən böyük tuneli Murovdağ silsiləsi altından keçən tunel bu ərazidə yol oxu boyu üzərində yerləşir və tunelin bir istiqaməti üzrə ümumi uzunluğu 11,7 km və ümumilikdə götürdükdə isə tunelin ümumi uzunluğu 23,4 km təşkil edir. Qeyd etdiyim layihə boyu tikiləcək tunellərin ümumi uzunluğu isə 26 kilometr təşkil edir. Bundan əlavə yol oxu çətin relyefdən və dağlıq ərazidən, o cümlədən çay yatağı boyunca davam etdiyi üçün yamaz bərkitmə işləri, istinad divarları və çoxlu miqdarda mühəndisi qurğuların inşası nəzərdə tutulmuşdur. Bu məqsədlə sintetik tordan istifadə etməklə 69 kilometr uzunluqda yamaç bərkitmə işləri və 40 kilometrə yaxın daş divar tikinti işləri tamamlanıb. Layihə üzrə yol boyu ümumi uzunluğu 2968 metr olan 6 qovşaq yenidən quraşdırılıb. Uzunluğu 5600 metr olan 36 bağlantı yolunun tikintisi də icra edilməkdədir. Toğanalı Kəlbəcər yolunun 13-cü kilometrliyində Murovdağ silsiləsi başlayır və yüksəklik 1700 metrdən 3260 metrə qədər artır. Bu hissədə dünyanın ən uzun avtomobil tunellərindən biri olacaq Murovdağ tunelinin inşası davam etdirilir. Toğanalı Kəlbəcər İstisu avtomobil yolunun tikintisinin 67,5%-i artıq tamamlanıb. Salınan yollar təbii ki, gələcəkdə Kəlbəcərə köçürüləcək sakinlərin rahat gediş-gəlişi üçün nəzərdə tutulub. Artıq bura köçürüləcək ailələr üçün Kəlbəcər şəhərində 524 ailəlik yaşayış kompleksi tikilib. Kompleksin ümumi sahəsi 19,5 hektardır. Burada ailələr iki mərhələdə yerləşdiriləcək. Birinci mərhələdə köçürülən ailələr üçün kompleksdə 6 bina tikilir. Görüntülərdən belə aydın olur ki, tezliklə Kəlbəcərə də köç həyata keçiriləcək və birinci mərhələdə bura köçürüləcək 201 ailə qarşısında dayandığımız bu binalara köçürüləcək. Binalardan 6-sından 3-ündə işlər yekunlaşıb, digər 3-ündə isə tamamlanma işləri aparılır. Qeyd edim ki, binalar 4 mərtəbədən ibarətdir və hər bir binada 27 mənzil var. Mənzillərdə otaqların sayı isə 2, 3 və 4 otaqdan ibarətdir. İkinci mərhələdə isə kompleksə 323 ailə köçürüləcək. Onlar müxtəlif tipli 4 mərtəbəli 16 çox mənzilli yaşayış binası və townhouse tipli 2 mərtəbəli 57 evdə yaşayacaqlar. Kompleksdə sakinlərin rahat yaşayışı üçün hər bir şərait nəzərə alınıb. Vətən qədrini vətəndaş bilər. 30 illik işğaldan geriyə qalan vandalizlərinin fonunda yeni atılan təməllər isə əsl gerçəkliyi nümayiş etdirir. Daşı daş üstünə qoyub, qrup yaratmaq isə düşmən izini silərək ali dəyərlər uğruna çalışmağın nümunəsidir. Ölkə başçısının Kəlbəcərə səfəri çərçivəsində ikinci yaşayış kompleksinin və İstisu qəsəbəsinin qoyulan təməli buna örnəkdir. İkinci yaşayış kompleksi 1,76 hektar ərazidə salınır. Şəhərin baş planına əsasən çox funksiyalı zonada yerləşir. 160 ailənin yaşaması planlaşdırılan sözü gedən kompleks 3 və 5 mərtəbəli 8 yaşayış binasından ibarət olacaq. Mənzillərin 56-sının 2 otaqlı, 56-sının 3 otaqlı, 48-sinin isə 4 otaqlı tikilməsi layihələndirilib. Ümumilikdə yaşayış komplekslərində əhalinin məşğulluğunun və istirahətinin təmin edilməsi üçün hər cür şərait yaradılacaq.
Kəlbəcərin qərbində yerləşən İstisu qəsəbəsi isə 63,1 hektar ərazidə layihələndirilib. Burada 159 fərdi ev, townhouse tipli 71 ev və 180 mənzildən ibarət 10 bina tikiləcək. Qəsəbəyə birinci mərhələdə 159 ailə köçürüləcək. Prezident tərəfindən təməli qoyulan digər bina isə inzibatidir. Bina 2,4 hektardan çox ərazidə layihələndirilib. Baş plana uyğun şəhərin inzibati mərkəzində bundan əlavə bir inzibati binada tikiləcək. Hər iki bina isə müasir üslubda olacaq. Təhsil sahəsində Ulu Öndər Heydər Əliyevin parlaq siyasətini davam etdirən Prezident İlham Əliyev Qarabağ və Şərqi Zəngəzurda təhsil komplekslərinin tikintisinə də xüsusi önəm verir. Kəlbəcərdə inşası davam etdirilən təhsil kompleksi və bu il açılması planlaşdırılan modul tipli məktəb də uğurlu təhsil siyasətinin nümunəsidir. Kompleksə 528 şagird yerlik məktəb, 80 şagird yerlik uşaq bağçası daxildir. Bu möhtəşəm bir kompleksdir, təhsil kompleksidir. Burada həm ümum təhsil məktəbi, həm peşə sinifləri, məktəbdən kənar fəaliyyət mərkəzləri, məktəbə qədər təhsil müəssisələri, yəni uşaq bağçası, STEM mərkəzi fəaliyyət göstərəcək, yataqxanası olacaq. Burada həyata keçirilən yeni layihələr də diqqətə layiqdir və onların hər biri Kəlbəcərin insan potensialının formalaşmasına, inkişaf etməsinə böyük dəstək olacaq. Burada şagirdlər həm rəqəmsal bacarıqlar öyrənəcəklər. Bu məktəbin şagirdləri STEM məşğələlərində iştirak edəcəklər. Peşə siniflərimiz olacaq. 6 peşə öyrədiləcək. Təhsil kompleksi hazır olana dək şagirdlər sahəsi 420 kvadrat metr olacaq, 2 inzibati otaq və 9 sinif otağından ibarət modul tipli məktəbdə təhsil alacaq. Kəlbəcərdə Yuxarı Vəng və Zar kiçik su elektrik stansiyalarının da açılışı həyata keçirilib. Yuxarı Vəng su elektrik stansiyasının ümumi gücü 22,5 meqavatdır. Bu stansiya işğaldan azad olunduqdan sonra Qarabağda və Şərqi Zəngəzurda tikilən gücünə görə ən böyük su elektrik stansiyasıdır. Sözü gedən su elektrik stansiyalarına su iki mənbədən daxil olur. Bunlar Nadirxanlı su elektrik stansiyasının çıxışı və Tutku çayı üzərində inşa edilən baş su qəbul edici qurğulardır. Stansiya müasir avadanlıqlarla təchiz edilib. Yuxarı vəngdə 110 kilovoltluq açıq paylayıcı qurğu tikilib və 24 damarlı optik kabel xətti çəkilib. Həmçinin mərkəzləşdirilmiş SCADA sisteminə inteqrasiya olunmaqla yanaşı ən müasir rəqəmsal idarəetmə sistemləri ilə təchiz olunub. Lazımi kiber təhlükəsizlik tədbirlərinə də diqqət yetirilib. Yuxarı Vəng elektrik stansiyası tikilərkən təbii ki, flora və faunanın qorunması, çay ekosisteminin məcrasında saxlanılması, derivasiya boruları basdırılarkən izolyasiya işlərinin aparılmasından tutmuş, deyək ki, onların tam bərkidilməsi, normativlərə riayət olunması üçün bütün tədbirlər görülüb və burada Avropa istehsalı olan ekoturbinlər quraşdırılıb və yuxarı vəng ses qeyd etmək istəyirəm ki, nəinki işğaldan azad olunan Kəlbəcər rayonunun ümumiyyətlə daha böyük həcmdə elektrik enerjisi istehsalı Kəlbəcər rayonundan əlavə ətraf ərazilərə də artıq enerji ötürmək gücündədir və 5 il belə götürsək tam Kəlbəcər rayonu bu elektrik stansiyası elektrik enerjisinə gücü ilə təmin etmək gücündədir. 4,3 meqavat gücündə olan Zar kiçik su elektrik stansiyası da SCADA sisteminə inteqrasiya edilib. Zar kiçik su elektrik stansiyasının açılışı zamanı SCADA sistemi vasitəsilə Göygöl rayonunda yeni tikilən 4,1 meqavat gücündə olan Toğanalı kiçik su elektrik stansiyasının da açılışı reallaşdı. Hər iki stansiya cəmi bir il ərzində tikilib. Zar və Toğanalı kiçik su elektrik stansiyalarında ümumilikdə 25 milyon kilovat saata dək yaşıl enerjinin istehsal olunması nəzərdə tutulub ki, bu da 5,5 milyon kubmetr təbii qaza qənaət 10 min tondan çox karbon emissiyasının qarşısının alınması deməkdir. Və bu su elektrik stansiyalarının istismara verilməsi regionun yaşıl enerji potensialına öz xüsusi töhfəsini verir. Mən qeyd etmək istəyirəm ki, bu su elektrik stansiyaları, hər iki su elektrik stansiyaları bir ildə tikilməklə yanaşı, bunların tikintisi zamanı bütün normativlərə riayət olunub və təbii ki, burada quraşdırılan avadanlıqlar, turbinlər, generatorlar, idarə etmə avadanlıqları, rəqəmsal avadanlıqlar hamısı ən müasir texnologiyalardan istifadə edilməklə
həyata keçirilib və qeyd etmək istəyirəm ki, ümumilikdə işğaldan azad olunmuş ərazilərdə indiyə qədər tikilən su elektrik stansiyalarının, kiçik su elektrik stansiyalarının gücü 270 meqavata bərabərdir. Kəlbəcəri cənnətin bu dünyadakı əksi hesab etmək olar. O, təbiətinin gözəlliyi və termal suları ilə fərqlənir. Təbii mineral su olan isti su isə Kəlbəcərin brendi adlandırsaq yəqin ki, yerinə düşər. Artıq satışa çıxarılan su isti su mineral su zavodunda istehsal olunur. Zavodun təməli 2022-ci il iyunun 26-sında Prezident İlham Əliyev tərəfindən qoyulub və işlər artıq tam başa çatdırılıb. İsti su mineral su zavodu müasir avtomatlaşdırılmış su doldurma xətləri və robotlaşdırılmış ambar idarə etmə sistemləri ilə təchiz edilib. Burada ən son texnologiya tətbiq edilib. İllik istehsal gücü 100 milyon şüşə butulkadan ibarətdir. Zavodda 100 işçi iki növbəli iş rejimində çalışacaq. Sentyabrın 2-sində fəaliyyətə başlayan isti su mineral su zavodu və eyni adlı sanatoriyanın işıq təchizatı isə 110-35 megavatlıq isti su yarım stansiyasından ediləcək. Stansiyanın gücü 40 megavatdır. Yarım stansiya 110-35-10 kilovoltluq, Kəlbəcər yarım stansiyasından çəkilən 110 kilovoltluq iki dövrəli hava xətti vasitəsilə elektrik enerjisi ilə təmin edilir. Relief baxımından ən üstün üstə yerləşmə mövqeydə yerləşən yarım stansiyadır. Bu isti su yarım stansiyası Kəlbəcər rayonunda yerləşən strateji dövlət əhəmiyyətli obyektlərin elektrik enerjisinin təmin olunmasında xidmət edəcəkdir. Qeyd edim ki, bu yarım stansiyanın üstünlüyü ondan ibarətdir ki, Qorçu, Laçın rayonunda yerləşən Qorçu yarım stansiyası, o cümlədən 110 kilovoltluq Laçın yarım stansiyaları arasında dövriyyəli xətlərin birləşməsində üstünlük təşkil edəcəkdir. Yarım stansiyada 110 kilovoltluq 40 megavat gücündə 2 transformator, müasir standartlara cavab verən 110 və 35 kilovoltluq eləqaz açarlı yuvalar quraşdırılıb. SCADA dispetcher sisteminə qoşularaq məsafədən idarə olunma telekommunikasiya qurğuları müasir elektron tipli reley mühafizəsi və avtomatika sistemi ilə təchiz edilib. Yolumuza davam edirik. Ölkə başçısının ardınca sonuncu ünvana, Xudavəng Manastır kompleksinə çatırıq. Dünya əhəmiyyətli memarlıq abidəsi Xudavəng Manastır kompleksi 1992-ci ildən 20-ci ilə qədər erməni təcavüzünə məruz qalıb. Burada erməni apostol kilsəsinin dəstəyi və Ermənistan dövlətinin vəsaiti hesabına dırnaqarası abadlıq adı altında müxtəlif qanunsuz işlər görülüb. Arzu xatın və Böyük Həsən kilsəsi eləcə də kompleksə daxil olan digər tikililərin üzərində saxtalaşdırma edərək müəyyən əlavələr olunub. Həmçinin kompleks vandalizmə məruz qalıb. İşğal dövründə kompleksin zəng gülləsində yanaşı qoyulmuş bir-birinin üstündə iki dairəvi xonça və həyat ağacı şəklində xaç kompozisiyalı xaçdaşlar və kitabələr də sökülüb. Fəqət məsələ bununla bitmir. Kəlbəcər işğaldan azad ediləndən sonra manastırda qalan erməni keşiş və rahiblər abidələrdəki qədim freskaları xüsusi üsulla kəsib özləri ilə aparırlar. Həm də xarici mütəxəssislərin köməyi ilə. Daha sonra isə oğurladıqları zəng, daş, kitabələr, freskalar, xalçalar və digərləri İrəvanda keçirilən sərgidə nümayiş etdirilir. Bəli, burada da düşmənin qanunsuz əməllərinin izi görülür. Lakin qələbəmizdən aldığımız ilhamdan sonra Kəlbəcərdə artıq yeni izlər var. Daha möhkəm və əzəmətli.